Sosial iş yardım edən peşədir. Sosial işin əsas məqsədi sosial ədalət prinsipini rəhbər tutaraq cəmiyyətin, xüsusilə də həssas əhali qruplarının rifahını yüksəltməkdir. Həssas əhali qrupuna daxil olan şəxslər bunlardır. Az təminatlı ailələr, əlilliyi olan şəxslər və onların ailələri, ailə himayəsindən məhrum olmuş uşaqlar, qasqın və məcburi köçkünlər, zorakılıq və dağılma riski ilə üzləşən ailələr, ahıl insanlar, spirtli içkilər, narkotik və digər zərərli maddələrdən asılı olan şəxslər, insan alverinə və küçə həyatına məruz qalmış şəxslər, cəza çəkmə müəssisələrində olan və bu müəssisələrdən azad olunmuş şəxslər, müxtəlif səbəblərdən sığınacaq axtaran şəxslər. Sosial işçilər, şəxslər, ailələr, qruplar və icmaların qarşılaşdıqları problemləri müstəqil şəkildə həll etmək bacarıqlarını gücləndirir. Onlar şəxsin, ailənin və qrupun düşdüyü çətin həyat şəraitini qiymətləndirir, ehtiyacları müəyyənləşdirir, buna uyğun olaraq müdaxilə planı hazırlayır və klientə bu müdaxilə planını icra etməyə yardım edir. Bununla yanaşı, sosial işçilər psixososial konsultasiya, müvəkkillik xidmətləri göstərir və ehtiyacı olduğu halda klienti müvafiq resurslara yönləndirir. Sosial işçilər sosial islahatların həyata keçirilməsi üçün qarşıya çıxan maneələri aradan qaldırır və sosial siyasətin inkişafına töhfə verir.